Nə baş verib? De görüm, nə olub? Qoy istədiklərini eləsinlər. Amma bu mənim üçün əlavə problemdir də. Alo? Alo, anacan. Nənəm evdən çıxıb gedib. Necə yəni gedib? Xalacan, salam əleyküm. Hər şey qaydasındadır. Kimisə gözləyirsiniz? O gündən indiyə qədər düz 20 il keçib. Başa düşürsən? Oğlum, oğlum, özünə ələ al. Əzizim. Oğlum, sənə nə oldu? Teymur. Oğlum. Oğlum, həkimi çağır, tez ol bu dəqiqə. Teymur. Sabah anamı xəstəxanaya aparmaq lazımdır. Yox. Bu ola bilməz.